12 saylı Qaradağ Binəqədiyyə Səmal Seçki İdarəsinin deputatlıqdan namizədi Əlirizə Kərəmli Qaradağ rayonunda yerləşən 4 saylı Birləşmiş Uşaq Həstəxanasının vəziyyəti ilə tanış olub. O bildirib ki, aidiyyatlı qurumların yadından çıxıb ki, belə bir uşaq həstəxanası var. Namizəd baş həkimlə görüşmək istəsə də, onu iş otağında tapa bilməyib. Bura 4 saylı Uşaq Birləşmiş Həstəxanasının əsas binasıdır. Əsas binanın vəziyyəti yəni göz qabağındadır. Görünür, bu bir neçə 10 illikdir ki, Səhiyyə Nazirliyinin də yadından çıxıb. Həmçinin aidiyyatı digər idarə etmə orqanlarında yadından çıxıb ki, burada belə bir uşaq xəstəxanası var, hansı ki vətəndaşlar öz uşaqlarını bura gətirib tibbi müalicə üçün müraciət edirlər və sözsüz ki, bu vəziyyət artıq bir neçə ildir ki, yəni bu haldadır. Mən hətta deyərdim ki, 10 ildən yuxarıdır bu cür dözülməz vəziyyətdədir. Amma sözsüz ki, bu binada nəsə bir təmir, bərpa işləri və yaxud da ki, binanın sökülüb yenidən qurulması ilə bağlı hər hansı bir iş hələ də görülməyib 2020-ci il olmasına baxmayaraq. Həmçinin mən sizə digər tərəfi göstərmək istəyirəm, zəhmət olun, sonra baxın. Digər tərəf 4 saylı Birləşmiş Uşaq Xəstəxanasının poliklinikasıdır. Orada körpələr peyvənd olunur və digər tibbi xidmətlər göstərilir. Bu artıq gördüyünüz kimi, yəni neçə illərdir ki, bu vəziyyətdədir. Səhiyyə Nazirliyi hər hansı bir ölçü götürməyib, gəlib yerində baxmaqla deyil. Əgər yerində baxıblarsa, ölçü götürməyiblərsə, bu daha pis. Əgər xəbərlər yoxdursa, bu ondan da pis. Demək ki, yerlərində deyirlər, öz vəzifələrini icra etmirlər. Vətəndaşa laqeydliyin nümunəsidir, yəni bundan başqa bir şey deyil. Daha sonra Əli Rıza Kərəmli xəstəxananın işçisi ilə görüşüb, xəstəxanada olan digər problemləri dinləyib. Xəstə gəlirlər, onları məsələn soyundurmaq, bir de bir şey soruşam. Sizin uşaq həkimləriniz var ki, konkret müəssisələrə görə bölünüb, yəni uşaqlarda isə problemlərində gedib maraqlananlar, bəli sahə həkimləriniz var. Onların hər hansı bir haqda nəqliyyatla təmin olunurlar, yoxsa elə öz üzərlərindən pul xərcləyib gedib həmin ünvana çatırlar və baxırlar ki, uşaq da vəziyyətdə. Heç bir haqda nəqliyyatla təmin olunmuyorlar. Məvacibləriniz bilirəm, qan edici səviyyədə deyil, amma indi icbari tibbi sığorta yetkilirsiniz, icbari sığorta ilə bağlı artıq. Oktyabr ayına sərf etməsə birinə təhlil olacaq Bakıda. Hələ bir ay ondan da. Bəli. İndi inşallah yəni ki, maaşlarınız da qalxar. Gözlürük yəni. Amma sizinlə seçilsəm... Şəraitimiz yəni ki, çox dəhşət vəziyyətdədir. Hələ indi biraz havalar mülayimdir, biraz buradır mülayimdir istəyir. Amma belə ümumiyyətcə çox soyuqdur, həm nəmişlikdir. Bax, görürsünüz, bir il bundan qabaq buranı remont elədim özüm. Bəli. Yenə baxın, o künclər hamısı tökülüb. Görmüşəm, arxa tərəfdə də qalacaq sifətdə yaxşı vəziyyətdədir. Hələ buranı özüm remont eləmişim, biraz görürsünüz, yenə də pis vəziyyətdədir. Aydındır. O tərəfdə də qalmışım var idi. Bir də oradakı inzibati nə var daha öncə ki, ora nə oldu belə? İntisansiyyətlə tərəfdə deyib yolda. Bir də inzibati bina var. Bir mərtəbəli bir yerdir, qapısı da bağlıdır, damı çöküyüb. Ora əvvəl nəyəsə oldu deyəsə, divarlar da kafeldir. Ora ola bilər keçmişdə nəsə olub, amma mən xəbərim yoxdur. Aynen, sizin rəhmatınızın başa işləmək.